Salam dəyərli izləyicilərim, kanalıma xoş gəlmişsiniz. Müğənnilər Sevil Sevinç Səfərova bacıları sosial media hesabında gəlinlik paltarı ilə foto paylaşıb. Onların fotosu izləyicilər tərəfindən diqqət çəkib. Belə ki, fotoda Sevil və DJ Roşka yer alıb. Foto izləyicilər tərəfindən müzakirə olunub. Bəzi səhifələr onların evləndiyini qeyd ediblər. Amma bu yalan bir xəbərdir. Çünki Sevil Sevinç Səfərova bacıları DJ Roşka ilə yaxın dostlar və daha əvvəl də bacılar gəlinlik paltarı bir neçə dəfə geyiniblər. Sözü gedən foto və videoları sizlərə təqdim edirəm, buyurun izləyin. Thank you.